Bu mövsüm əhalinin ərzığa, ərzaq buğdasına olan tələbatı necə ödəniləcək? Suallarımıza cavab tapmağa çalışacaq. Ərzaq təhlükəsizliyinin təmin olunması dövlətin qarşısında duran ən başlıca vəzifələrdən biridir. Müəyyən layihələr var və onların həyata keçirilməsi artıq başlanılıb və o özünün həyatı statusunu alıb. Bu ilimiz keçən ilə nisbətən daha mürəkkəb iqlim şəraiti ilə xarakterizə biləmək olar. Bu nəinki taxıl bitkilərində, digər texniki bitkilərdə, xüsusən də meyvəçilik sahəsində böyük itkilər baş verir. Əgər toxum keyfiyyətli olmazsa, yüksəlməli o biri texnoloji prosesləri nə qədər yerinə yetişsən də dənilən nəticəni əldə eləmək mümkün deyil. 2008-ci ildə dünyada baş verən qlobal böhran, yarana biləcək prosesin müddətinin uzanması 2010-12-ci illərdə taxılın qiymətinin zirviyə yüksəlməsinə səbəb oldu. İqtisadi yekun bu axşam 19:30-da.